Dünənki döyüşlər haqqında suallarım çoxdur, ancaq burada həqiqətən soruşmaq istədiyim bir şey var. Dronlardan videolara, mövqelərimizə, zərbələrə baxdım. Dərhal diqqətimi bir məqam çəkdi. Postlar hava zərbələri nəzərə alınmadan tikilir. Deyəsən, generallarımız 1-ci Dünya Müharibəsində ilişib qalıblar. Konkretas xəbər verir ki, bu fikirləri erməni ekspert Samvel Martirosyan deyib. O, bütün bu qüsurlara baxmayaraq orduda gənc və ağıllı strateqlərin olduğuna əminliyini dilə gətirib. Amma hərbiçiləri sığınacağı belə girə bilməyənlər idarə edir. Çünki onları həmin sığınacaqlara girməyə qarınlar imkan vermir deyə Martirosyan fikirlərini tamamlayıb.